zənginə baxanda onun malına nisbətdə o kiçik bir rəqəmdir, kasıba nisbətdə isə o böyük bir maldır. Və burada zənginin itirdiyi bir şey yoxdur, zənginə onun zərər yoxdur, amma əks tərəfə nədir? Faydası böyükdür. Həmçinin zəkat lüğəti mənada təmizlik, təmizləmə, təmizə çıxma mənaları var. Yəni bu zəkatla sənin malın təmizlənir. Sənin malın bərəkətләнir. Və həmçinin insanı mənəvi bəzi pis xislətlərdən zəkat təmizləyir. Paxıllıq kimi, xəssislik kimi, bu cür xislətlərdən insanı nə edir? E, təmizləyir zəkat. Sənin Allah tərəfindən ruziləndirildiyin bir ruzidən verisən. Bir var ki, cahil insanlar dinsiz insanlar məsəl ona verilən hər bir şeyi özünün əldə etdiyinə sanlıs. Deyir ki, mən qazanmışam, mən əldə etmişəm. Mənimdir. Mən başqasına bundan nəyə görə verməliyəm ki, məsələn. Amma bir müsəlman Allah'a iman etmiş, din sahibi insan necə iman eləyir? Deyir bu mənə verilib. Sənə verilən ruzidən Allah subhanahu va taala məyən bir qismini çıxarmağını istəyir. Sənə hansı ki vacib olub zəkatını çıxartmaq, həmin o vacib hissəsi sənin deyil. Məsələn, malın 40%-i, düzdür? Allah onu sənə verib və sənə əmr eləyib ki, o 40%-ni də kasıblara, fəqirlərə ver. Əgər sən malının zəkatını vermirsənsə, kasıbın təqribən malını özündə saxlamış kimi oza. Bu da nədir? Acı gözlük, xəssislik, paxıllıq, tamahkarlıq, göz doymamaq və sər və sər və sər. Yəni nə qədər burada naqis sifətlər gəlir. Əgər yəni, məsələn sən özündən götürsən, qarşındakı bir insana deyirsən ki, alaq, bu 40 dənə 1 TL-likləri düzürsən yan-yana, desən bax bu 40 dənə teleni sənə verirəm, amma bu 1 TL-sini ancaq saysan bilə bilərsən ki, bir dənəsi əskilib. Verən sənə deyir ki, bu bir dənəsini də ver hansı bir kasıba. Sən sən insansan, o pis teleni saxlayırsan özündə, sən onun qarşısında necə bir dəyər qazanarsan, sən onun gözündə necə düşərsən. Amma halbuki bax bu imanla fikirləşəndə, sən başa düşməlisən ki, bu sənə verilib, ruzi Razzaq'tandır. Razzaq olan Allah'tandır. Sənə veriləndən sən verisən. Sənə Allah nemət veribsə, həmin nemətdə kasıpların haqqı var. Onu da sənə vacibilən kimdir? Allah.